neçə ildir, neçə biz bak- neçə illərdir burada yaşayırıq. Həmişə də bu şeylər daşır, tökülür. Hər yerə deyirik. Kanalizasiya idarəsinə bu yaxından getmişəm. Kanalizasiya idarəsi deyib ki, gələr yeliyərik. Hər gündə zəng eləyirəm, deyirlər gəlir, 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 çıxan yoxdur. Hansı təşkilata mən müraciət eləyirəm, görürəm ki, heç baxan yoxdur. Qalmışam özüm özümüdümə. Əvvəl yoldaşım var idi, rəhmətə gedib, o məsələn su daşanda qavağını alırdı, bir təri təmizləyirdi, neynirdi. İndi qalmışam tək qadınam, qoca arvadam. Evimdəki də ancaq xırda uşaqlardır. Mən nə cür eləyim, nə cür eləyim ki, bura təmizlənsin? Mən bilmirəm, özüm də bilmirəm kimə müraciət eləyim. Özüm də qalmışam mat. Mən... Hansı qonşuya deyirəm, onlar da deyirlər ki, vallahi biz nə eləyək, nə cür eləyək, siz deyin, biz də elə eləyək. Deyirəm, pul yığaq, vallahi ondan da utanıram. Heç kimə deyə bilmirəm, gəlin pul yığaq, bu işi belə eləyək. Neçə vaxtdır belədir? Vallahi bu illərlə belədir. İllə... Amma indi lapuja daha təmiz içəridə divarım uçur. Ah, bütün nəm, rütubət vurub, polum uçur, divarım uçur, hamısı uçur. İcra hakimiyyətinə, bələdiyyəyə müraciət eləmişsiniz, nə deyiblər? Kanalizasiya idarəsinə müraciət edirəm. Nə deyiblər? Sonra getmişəm kənd sovetinə müraciət eləmişəm. Deyirlər ki, hə eləyər, eləyər, hər gün eləyər, eləyər. Mən bu sözdən başqa heç nə eşitmirəm. Evin uşaqlarda rütubətdir. Bax bu qonşum şahid də olandır. Mən də Allah şahid kimi, Allah rızası üçün danışasam da. Uşaqlar xəstə, bax 3 ayda uşaqlar qripdən sağalmırlar. Ev rütubət ilənir, onunla necə deyim sənə, bir rahatçılıq yoxdur. Bütün bədənim revmatizmi. Maddi imkan ona imkan vermir ki, özü nəsə eləsin, tədbir tüksün, onun hamısı pul tələb edir. Mən özüm 2000-ci ildən burada yaşayıram. 2000-ci ildən buranı tanıyan bunlar bugündədir. Bu xanımın yoldaşını da rəhmətliyini tanıyıram. İllər boyu gəzib qapıları döyüb, bu su deyil, bu kanalizasiya suyudur. Yayda biraz istilər olandan kimi bu antisanitariya hər yeri tökməklərini götürür. Ağcıqənət, milçək, nə bilim, zarazlı xəstəliklər hamısı buradadır. Nəyə görə deyirəm, mən özüm bunun yoldaşını icra hakimiyyətə bir neçə dəfə müraciət eləmişim. JK müraciət eləmiş, o vaxt değişildi JK'ın sədri. Bu kanalizasiya sistemi, su sistemi, sel sovet hamısına getdi. Gəldilər, baxdılar, amma heç bir tədbir görmədilər. Hərə bir-birin boynuna atır, amma indiyənə kimi. Bura isti götürən, burada iyidən qalmaq olmur isti gələndən sonra. Yəni, bu tək bir qapının problemi deyil. Bu bütün məhələnin problemidir. Bilirsiniz ki, prezident yolunun üstündədir bu məhələ. Hasarın bu tərəfində olimpiya kompleksi dikilir. Bu qədər pul qoyulur, xarici qonaqlar gəlir. Amma öz vətəndaşlarımız yaşadığı şəraitə baxın. Bu antisanitariya, xəstəlik bütün məhələni zarajat edir. Buna bir tədbir görülməlidir.